Nujde ideologiyası əslində faşist ideologiyasıdır. Öz-özlüyündə 21-ci əsrin cəmiyyəti olaraq bizim üçün çox təhlükəlidir. Çünki bu ideologiya dünyaya təcavüz əsasında qurulub. Özünü bütün dünyadan ayırmaq və bütün cəmiyyətlərdən üstünlüyünü nümayiş etdirməkdir. Bu etirafı başqası yox. Ermənistan Mədəniyyət Nazirinin müavini Janna Andreasyan yerli telekanallardan birinə müsahibəsində bildirib. Əlbəttə, erməni cəmiyyəti onun bu açıq etirafını aqressiya və təşvişlə qarşılayıb. Այդ նշտեհական գաղափարախոսությունը ինքը ըստեղության ֆաշիստական գաղափարախոսությունն է, նշտեհական գաղափարախոսությունը։ Իսկ նշտեհյան գաղափար Bütün gözəl sözləri onun təlimindən çıxarsaq, yerdə ancaq çox təhlükəli əsas qalacaq. Belə yaşamaq olmaz. Yəni hamıya yuxarıdan aşağı baxmaq, eyni zamanda da başqalarının bizə yaxşı münasibət göstərəcəyini gözləmək. Belə olmur. Ətrafımızdakı hər kəsi cahil bilib öz nəzarətimizdə saxlamağa çalışa bilmərik. Belə yaşamaq mümkün deyil. Erməni xalqına verəcək digər konsepsiyalara ehtiyac var. Hazırda erməni cəmiyyətində milliyyətçilərin ancaq monoloqu var, lakin cəmiyyətdəki hər hansı bir monoloq çox təhlükəlidir. Müasir dünya sürətə və müxtəlifliyə söykənir və əgər biz bu meyillərə uyğun gəlmiriksə, sosial inkişaf trendinə uyğun deyiliksə, demək anlamalıyıq ki, bu vəziyyətdə biz dünya birliyinin həyatından kənardayıq. Tanrapes aprelu zevçi, çi qarox hasarakutyunə mnatsats ashkharin etpes veraberbi. Bu fikirlərdən sonra Ermənistanda faşist Qaregin Nijdenin nasist ideologiyasının yavaş-yavaş sarsılmağa başladığını söyləmək olar. Ermənilər isə əlini günahsız insanların qanına batıran Nijdeni milli qəhrəman edib, onun qatilliyi, qəddarlığı, egoistliyi qarşısında baş əyirlər. Əlbəttə, siyasətçinin bu sözləri cəmiyyətdə birmənalı qarşılanmayıb. Erməni mətbuatı yazır ki, millət vəkili Maria Karapetyan da təhsil nazirinin müavini Janna Andreasyanı müdafiə edib. Əslində, həm Andreasyan, həm də millət vəkili Karapetyan Ermənistanda qəhrəmanlarla bağlı həqiqətləri çatdırmağa çalışırlar. Lakin qəflət yuxusundan oyanmaq istəməyən ermənilər doğruları danışanı xain adlandırıb, qınaq obyektinə çevirirlər. Günay Namazova, Baku TV.